Mən çox istəyirəm ki, biz yeni tədris ilini böyük bir ruhla, böyük bir əzimkarlıqla başlayaq. Bizim yaşadığımız dövr zəfər tarixindən böyük qayıdışa doğru gedən yoldur. İlk növbədə onu qeyd edelim ki, paytaxtda 318 məktəbdə bugün dərs başlayır. Təxminən 481 mindən çox şagird bugün məktəbə gedir və biz onlara xoşbəxt gələcək arzuluyuruq. Onların içərisində 41 minə yaxın şagird birincilərdir. Qədəmləri mübarək olsun. Xoşbəxt gələcəyə qovuşsunlar. İlk dərs Heydər Əliyev, Azərbaycanın xilaskarı və qurucusudur mövzusuna həsr olunub.